Gəlin yeni topludan belə bir çevrə sualına baxaq. Bizə deyir ki, mərkəzi O1 və O2 nöqtəsində olan çevrələr B nöqtəsində bir-birinə xaricdən toxunurlar və BD 6 sm olarsa, ortaq toxunanların çevrələrə toxunma nöqtələri arasındakı məsafəni tapın. Yəni bizdən AC bərabərdir sual. AC-ni istəyir. Burada baxın, BD-ni bizə perpendikulyar verməyib. Çox adamın burada qarışdırdığı məqam BD-ni perpendikulyar götürməkdir. Buradan radiusları çəkə bilərsiniz, perpendikulyar çəkə bilərsiniz və s. Amma heç biri işimizə yaramayacaq. Əsas məsələ burada nədir? D nöqtəsinin A nöqtəsinə və B nöqtəsinə, yəni O1 çevrəsinə çəkilmiş ortaq toxunanlı nöqtə olmasıdır. Həmçinin D nöqtəsi elə O2 çevrəsinə də eyni nöqtədən çəkilən toxunanları var. Yəni həm DA, DB, həm də ki DC, DB bir-birinə bərabərdir. O zaman DB 6-dırsa, DC də 6 olacaq, AD də 6 olacaq. AC o zaman bərabər olur 6 plus 6, o da bizə verir 12. Bunu hansı qayda ilə yazırıq? Bir nöqtədən çəkilən toxunanların bir-birinə bərabər olması ilə. Növbəti videolarda görüşmək üzrə.